Haber verdiğimiz kimi Tovuz rayonu arazisinde şiddetli dövüşler zamanı Polkovnik İlgar Mirzayev de şehit olup. İGAZ haber verir ki, şehitlerimizin ailesiyle son fotosu sosyal şebekelerde yayılıp. Ürək dağlayan foto izleyiciler tarafından kederle karşılanıp. Qeyd edək ki, Polkovnik İlgar Mirzayev 2. Fəxri Xiyabanda dəfn olunub. Onun dəfninə minlərlə insan toplaşıb. Allah rəhmət eləsin.